Vüsal qollarını hər iki məktəbli uşağının boynuna dolamışdı. Sonra aşağı əyilib onların saçlarını sığalladı. Darıxmayın. Güclü ali başkomandanımız və ordumuz var. Qələbə bizim olacaq və siz digər həlbçi övladları kimi qələbədən sonra hər zaman atanızla fəxr edəcəksiniz. O ayağa durdu və onun nəzərləri ilə yola salan həyat yoldaşına gülümsəyərək "Qarabağ Azərbaycandır" dedi. Publika az xəbər verir ki Bu sözləri Şuşanın azad edilməsi uğrunda döyüşlərdə şəhid olmuş, şəhid Vüsal Məhədəmovun bacısı Gülşad Abbasova qeyd edib. O, qardaşı ilə bağlı qələmə aldığı cümlələrdə deyir: "29 sentyabr 2020-ci il. Minlərlə gəncimiz kimi məhərrəmov Vüsal Aslan oğlu 2-ci Qarabağ savaşına qoşulanlardan idi. 1979-cu ildə Masallı rayon Hiskədədə kəndində doğulan Vüsal" Əli 1997-2001-ci illərdə Gəncədə Kənd Təsərrüfatı Akademiyasında təhsil alan zaman Murov dağının yüksəkliyi istiqamətinə baxaraq tələbə yoldaşlarına zaman gələcək, biz Kəlbəcərə qayıdacağıq deyirmiş. Vüsalın ürəyində hər zaman vətən torpaq sevgisi var idi. 2003-cü ildə zabit kimi Naxçıvanda hərbi xidmətdə olan zaman hərbi sirləri daha dərindən öyrənən Vüsal canından çox sevdiyi vətən uğrunda döyüşlərdə iştirak etmək hissi ilə yaşayırdı. 15 il əvvəl kiçik dünyasını yaratdı Vüsal. Gənc ailəsində vətənə iki əskər böyünür. Özü isə böyük Azərbaycan üçün yaşayırdı. Bütün varlığı ilə ölkə üçün çalışırdı. Şuşa şəhərini azad edəcəyik. Birlikdə Qara Bağ'ın incisini ziyadət edədik. Vüsal övladlarının saçlarını bir daha salladı və getdi. Canını qurban verəcəyi haqq savaşı üçün getdi. 7 Noyabr 2020-ci il tarixində Şuşa şəhərinin işğaldan azad olunmasından bir gün əvvəl ölkəmizin ürəyi Şuşa ilə döyünürdü. Məhz qürur şəhərimizin azad olunmasından bir gün əvvəl ürəyi ilə, yanaşı canı ilə Şuşanın azad olması uğrunda vuruşan Vüsal şiddətli döyüşlərdə qəhrəmancasına gözlərini əbədi yurdu. Cəmi bir gün sonra onun ruhu artıq işğaldan azad olmuş Şuşa şəhərində idi. İllər keçəcək. 29 oktyabr 2020-ci il, atalarının son dəfə qucaqlayan iki gənc, güclü və mütöv Azərbaycanın inkişafı naminə məhz Şuşa şəhərində öz hərbə andlarını keçəcəklər. Salamat qalın. Ailəsi ilə vidalaşan Vüsal, ən böyük arzum Şuşanın azad görməkdir, dedi və evinin qapısını bağladı. Getdi döyüş şücaəti ilə. O minlərlə vətəndaşımızın 30 il ayrı qaldığı yurtlarına geri dönməsi üçün onların evlərinin qapısının açılması naminə canını fəda edənlərdən oldu. Bu qələbəni bizə yaşadanlardan olduğun üçün sənin ruhun qarşısında baş əyirik Vüsul. Yerin cənnətlik olsun. Əmin ol ki, hər zaman xalqımızın qəlbində yaşayacaqsan.